Azərbaycan Premier Liqasının hesabat turunda Turan Tovuz-Sumqayıt maçına ev sahibliyi edən Tovuz şəhər stadionunda növbəti dəfə təhlükəli anlar yaşanıb. Sözü gedən arena bu dəfə də işıq dirəyinin yenilənməsi ilə gündəmə gəlib. Qeyd edək ki, daha öncə Azərbaycan Premier Liqasının 18-ci turunda keçirilən Turan Tovuz-Araz-Naxçıvan oyununun gedişində işıq dirəklərindən biri aşmışdı. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmamışdı.